Il Sole qəzetinin redaktoru, naşir Sandro Teti İtaliyada Azərbaycan həqiqətlərini yaymaqla məşğuldur. O, bizimlə söhbətində bununla bağlı maraqlı məqamlara toxundu. Azərbaycanı təkcə neft və dadlı meyvə tərəvəz ölkəsi kimi tanıyordum. Lakin bu, odlar yurdunu ilk dəfə ziyarət edəndən sonra, hətta bizim ölkələrin və insanların bir-birinə ruhən necə yaxın olduqlarını gördüm. Həm söhbətimiz deyir ki, Mstislav Rostropoviç və Lev Landau, Müslüm Magomayev və digər məşhurların Bakıda dünyaya gəldiyini biləndə bu ölkəni daha çox sevməyə başlayıb. Sizin ölkənin qədim tarixə malik olması qədim Roma dövlətinin vətəndaşı kimi məni özünə cəlb etdi. Öyrəndiklərimi, bildiklərimi xalqıma, italyanlara çatdırmaq üçün öz nəşriyyatımda böyük tirajla italyan tarixçisi Carlo Frappi'nin Azərbaycan-Qafqazın yol ayrıcında və İtaliyanın müstəqilliyi uğrunda vuruşlarda iştirak edən Azərbaycanlı partizanların həyatı barədə Mikhail Talalayın Azərbaycan partizanları Appenində kitablarını nəşr etdim. Kitablar böyük oxucu marağına səbəb oldu. Naşir çap etdirdiyi kitablarda Azərbaycanın qədim tarixi, mədəniyyəti, coğrafiyası, ölkəmizin inkişafı, tarixi şəxsiyyətləri barədə maraqlı faktları açıqlayıb. Kitabda ölkəmizin dünyada enerji təhlükəsizliyi sahəsində mühüm rolundan, imza atdığımız qlobal müqavilələrdən, eləcə də artıq 25 ilə yaxın bir müddətdə ermənilər və onların havadarları tərəfindən süni şəkildə yaradılmış münaqişəyə, bitmək bilməyən müharibəyə cəlb olunmağımızdan, ərazi bütövlüyümüzü təsdiqləyən beynəlxalq sənədlərdən söhbət açıb. Azərbaycan partizanları Apenində kitabında isə İtalyanların Mikhailo kimi tanıdıqları Mehdi Hüseynzadə, Ənvər Səlimov, Əli Əliyev və bir çox digər Azərbaycanlı oğulların qəhrəmanlığından danışır. Özünü Azərbaycanın dostu adlandıran naşir və yazıcı Sandro Teti, Avropa ilə Asiyanın qonşuluğunda yerləşən odlar yurdunu, onun haqqında hələ də az məlumatı olan qədim İtaliya ilə yaxından tanış etmək arzusundadır. Azərbaycanla İtaliya arasında olan qarşılıqlı əməkdaşlıq və dostluq münasibətləri iki ölkənin xalqlarının da bir-birini daha yaxından tanımasına imkan verəcək.